Bakı, Şamaxı, Yevlax avtomobil yolunda piyadanın ölümü ilə nəticələnən yol qəzası baş verib. İlk azın reporta istinadən xəbərinə görə hadisə noyabrın 15-də yolun Abşeron rayonu ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, Ağcabədi rayon sakini 1975-ci il təvəllüdlü İlham Məmmədli idarə etdiyi VAZ 21074 markalı avtomobillə piyada Abşeron rayonunda yaşayan 43 yaşlı Səbinə Həsənovanı vurub. Qadın xəstəxanaya aparılarkən yolda keçinib. Faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, Səbinə Həsənova Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin əməkdaşı olub. O, Kimya Texnologiya Fakültəsində laboratoriya müdiri kimi çalışıb.